Hani bu Azərbaycanın Xarici İşlər Nazirliyi, hani Azərbaycanın tutaq ki, ictimaiyyəti, hansı ki dövlətdən milyonlarla pul alırlar, cahçara isəni yaşayır, amma dövləti ən azı öz hakimiyyətlərini belə qorumaq da deməli, Sərdar bəy, Azərbaycanda bir partiya var, Demokratik İslahatlar Partiyası, sədri də Asim Mollazadədir. Bu adama dəfələrlə, bax şəxsən mən, elə bugün də danışmışam özüylə, müraciət edirəm ki, gəl bir mövqeyi bildir də, gəl bir danış da. Bu adam ancaq ortada yiyib qırağda gəzməklə heç bir mövqeyi yoxdur. Güya bunun Demokratik İslahatlar Partiyası var. İllərdir mandat alır hökumətdən, dövlətdən. Oturub parlamentdə o bir yeri, belə deyək də, zəbt edib. İndi biz parlamentdə danışmaq istəmirəm. Bugün bu keçmiş Maliyyə Naziri Əvəz Ərəkbər, o bir şey verib, intervi. Bəli. Deyir ki, mən gözlədim ki, yuxarıda mənə desinə ki, get seçkilərdə namizədliyi verir. Əslində baxsan, hakimiyyətin seçki kampaniyasını bu adam qədər ifşəyən ikinci bir adam yoxdur. Bu adam açıqca da deyir ki, yəni, sifariş yuxarıdan gəlməlidir, gəlir, yəni kim ki seçkilər. O cümlədən də bu Asim Mollazadır. Mənim Asim Mollazadır da doğrudan da getdi orada. Kimisə demokratik qaydada oturdu. Yox, mən onun dairəsində baxdım, biabırçılıq idi. Aydın məsələdir. İndi bu adam, sən o illərdə ortada yiyib qırağda gəzməklə çəkivi artırmışsan, da o fiziki çəkisini artırıb, ki özünü ona görə ağır hesab eləyir, çünki çəkisi ağırdır axı. Sən çağırdın. Bu maraqlı şəxsiyyətdir. Bu elçi mənim də vaxtında, prezident aparatında xarici əlaqələr üzrə nə idi? Heydər Əliyevin vaxtında vəzifəsi oldu. İndi də vəzifəsi. İndi də adı da Demokratlar Partiyası. Hansı şeydən qanaddan gəlir? Bilirəm də Əli Kərimlinin. Əli Kərimlinin başqa onlar Demokrat Cumhuriyyət vaxtı. Hə, yox bilmirəm. Bu bunların böyük əksəriyyəti də ümumiyyətlə köylərə gedib çıxırlar. Azərbaycan ruslara verənlərə. Hə. Dəhşət bu adam sən illərdir bu dövlətdən söhbət təkcə bundan gəlmir. Bu parlamentin bütün deputatları gəlib burada bizim boğazımızı qurutmalıdırlar. Zahar bəy, onlar nəyə görə tutaq ki, orada otururlar, heç biri də, mən həmşə səndən iş edirəm ki, məsələn də, elə həmşə bəy, indi də deyə, Elman nə vaxt gəlir? Bu Elman nədir ki, elə hər bir məsələdə o şürikin məcərələri var, deyir ki, Semet Zavodunda fəhlə deyim mən, filan yerə mən. Bu Elman torşunu şürikin gününə düşübdür. Elə nə gəlsin deyəsən mən. Bəs bu parlamentdə oturaq 4 dəfə, 5 dəfə seçilər. Bu Asim Mollazadə 4-cü, 5-ci dəfə seçilir. Bəli. Çıxıb xalqın qabağına bir danışmalıdır. Bu problemlər ki, biz qaldırmışıq. Gəl danış da, adımı qoymuşsan Demokratik İslahatlar Partiyası. Heç olmasa bir xalqa izah verir. Heç olmasa bu tribunadan Avropa etirazı bildir. Hökumətin nümayəndələri hətta belə hökuməti müdafiə eləmək istəmir. Niyə biz hansı vəziyyətə düşmüşük? Biz bəzən dövləti müdafiə eləmək üçün bizim hörmətli televizyon tamaşaçılar bəzən bunu biz məcburuq ki dövləti müdafiə eləmək üçün hökumətdə müdafiə eləyir. Çünki xaricin atdığı addımlar hakimiyyətə qarşı da dövlətə qarşıdır. Yox, mən sizə bir şey deyim. Mənim bu Asim Mollazadə ilə bağlı ciddi şübhələrim var, dəyərli izləyicilər. Mən bunu sizə söz verirəm ki, onu araşdıracağam. Onun ümumiyyətlə Azərbaycan dövlətinə yox, başqa dairələrə bağlı olmağı ilə bağlı. Ola bilər. Mən bunu araşdıracağam və mütləq vaxtda danışacağam sizinlə.